öz həyatınızda dostlarınızı bax bu çevrədə saxlayırsınız əhatənizdə və mən ona görə də hər ikinizi təbrik etmək istəyirəm. Çünki sizi çox sevən, çox istəyən dostlarınızdan hər ikinizə hədiyə var. Buyurun, təqdim edək. Şöhrəti və Üzeyri çox sevən, çox hörmət bəsləyən dostlarıdır. Studiyamıza özəl onlar üçün hədiyə göndərdilər. Aha, aça bilərsiniz. Baxaq görək nə var. Bizə də maraq. Səhv etmirəsə qutunu çevirməlisiniz. Birdən nəsə dağılıb tökülən bir şey olar. Yox. Hə, qutu çevirmə. Biraz. Hə, görürsüz. Maşallah, şöhrət zirək tərpəndi. Hər çox olmaq bu deyə. Ay, ay, nə gözəl. Baxaq sizdə nə ya? O uşaqlardan o birisi pis olmasın deyə. Mənə də veriblər. Çox mükəmməl. Təşəkkür edirik dostlara. Kim zəhmət çəkib haqqını halal eləsin. Çox şad olduq. Çox da xoşumuza gəldi. Maşallah. Dostumuz Həmid qardaşımız. Çox sağ ol qardaş. Həmid qardaşımız. Həmid bəydən gəlib hədiyələr.